Hörmətli İqtisadi Forum tamaşaçıları, gününüz aydın. Xoş gəlmisiniz İqtisadi Foruma. Bugünkü söhbətimizin mövzusu kiçik və orta sahibkarlıq subyektlərinin maliyyə əlçatanlığı olacaq. Yəni, bu subyektlər hansı asanlıqla mı deyim, çətinliklə mi deyim, maliyyə resurslarını əldə edə bilirlər və öz işlərini qura bilirlər. Mən müzakirəyə keçməzdən öncə istərdim həmişə kimi, öncə qonaqları sizə təqdim edim. Məndən sağda Azər müəllim Mehdiyev əyləşib, Azər müəllim İqtisadi Təşəbbüslərə Yardım Mərkəzinin rəhbəridir. Məndən solda Rövşən müəllim Ağayev əyləşib, Rövşən müəllim iqtisadçı ekspertdir. Hörmətli qonaqlar, xoş gəlmişsiniz İqtisadi Foruma, sizi burada yenidən görməyə mən çox şadam. Sizin söhbətləriniz həmişə bizim izləyicilərimiz üçün maraqlı olur və faydalı olur, onu da deyim. Yəni, baxmayaraq ki, bizim deyək ki, izləyicimiz adi vətəndaşdır, ya deyək sahibkardır, ya deyək dövlət qurumunun nümayəndəsidir, media nümayəndəsidir. Mən bir çox mənbələrdən bilirəm ki, söhbətləriniz həmişə maraqla izlənilir. Ona görə sizə bu başdan elə təşəkkürümü bildirirəm. Bilirəm ki, bu birinci söhbətimiz də maraqlı olacaq. Hörmətli izləyicilər, öncə qeyd etdiyim kimi, birinci söhbətimizin mövzusu kiçik və orta sahibkarlıq subyektlərinin maliyyə əlçatanlığı olacaq. Yəni, kiçik və orta sahibkarlıq subyektləri maliyyə əldə etməkdə hər hansı bir problemlə qarşılaşırlar mı? Yoxsa yox, kreditlərin əldə edilməsindən məxsusi olaraq. Bildiyimiz kimi, bu və ya digər kiçik sahibkarlıq subyekti müəyyən bir biznes layihəsi, biznes proyekti üzərində işləyərkən maliyyə vəsaitinə ehtiyac hiss edir, ehtiyacla qarşılaşır. Ümumiyyətlə, bu maliyyə ehtiyacı, yəni təcrübə onu göstərir, hansı mənbələrdən ödənilir? Ya gərək sahibkarın özünün kifayət qədər vəsaiti olsun bu və ya digər layihəni həyata keçirmək üçün, ya gərək hardansa borc alsın, kimdənsə borc alsın, bu təbii ki, kredit qurumları ola bilər, dövlət və ya özəl. Ya da gərək kimdənsə şərikli işə başlasın ki, onun kapitalına da əsaslana bilsin. Əsas mənbələr bulardır. Situasiya Azərbaycanda necədir? Bildiyimiz kimi Azərbaycanda və demək olar ki, dünyanın əksər ölkələrində biznes mühitini qiymətləndirən təhlillər var, tədqiqatlar var. Bu tədqiqatlardan ən mötəbər olanı Dünya Bankının Doing Business hesabatıdır ki, hər il tədqiqatlar əsasında bu hesabat dərc edilir və həmin hesabatda 10 indikator üzrə biznes mühit ölkədə qiymətləndirilir. O cümlədən Azərbaycanda da. 2016-cı ilin hesabatına əsasən Azərbaycan 188 ölkə arasında 63-cü yerdə yerləşir. Azərbaycanın yeri 63-cüdür. Bu ortadan da yaxşı bir yerdir. Amma arzuladığımız nədir? Arzuladığımız odur ki, daha da bizdə mühit daha da əlverişli olsun ki, iqtisadiyyatımız və məxsusi olaraq sahibkarlıq subyektləri daha da rahat işləyə bilsinlər, təminatlı olsunlar. Və bu 10 indikator arasında biri də bu kreditlərə əlçatanlıq məsələsidir. Yəni, nə dərəcədə kreditlər asanlıqla əldə edilə bilir. Bu göstəriciyə görə Azərbaycan 16-cı ilin hesabatında 109-cu yerdədir. Maraqlı olan nədir? Nə baş verir? Hansı trendləri biz son illərdə müşahidə edirik? Əgər 2010-cu ilin biz rəqəmlərini nəzər salsaq, həmin Doing Business hesabatında görərək ki, Azərbaycan o zaman 15-ci yerdə idi, 2010-cu ildə. Yəni, 2010-cu ildən 2016-ya, bax, belə ildən ilə bu sahədə geriləməni biz müşahidə edirik.
Və hal-hazırda da, yəni bizdə olan məlumatlara görə, kredit əldə etmək, kreditlərin şərtləri və s. elə də ürək açan deyil. Azər müəllim, mən istəyərdim, ilk öncə sizə belə bir sualla müraciət edim. Ümumiyyətlə, bu mənzərəni siz bəlkə burada qısaca da olsa bir təsvir edəsiniz. Kreditlərin əldə olunmasında sahibkarlıq subyektləri nələri yaşayır bu günləri? Buyurun. Səhət müəllim, həqiqətən də kiçik orta sahibkarlıq kifayət edər həssas bir belə deyək, sahibkarlıq təbəqəsidir ki, bunların maliyyə çatanlıq məsələsi demək olar ki, dünyanın hər yerində xüsusilə hökumətin diqqət mərkəzində olan məsələlərdən biridir. Çünki bu saat qeyd elədiyiniz kimi, kiçik orta sahibkarın özünün kifayət edər maliyyəsi olmur ki, iş qurarkən istehsal vasitələri əldə etmək üçün bu vəsaitdən istifadə eləsin və ona görə də onlar biznes formasında kredit almağa məcburdurlar. Və bu kreditin əlçatanlığının təmin edilməsi əslində qalsa hökumətin iqtisadi siyasətinin prioritet istiqamətidir bir çox ölkələrdə. Əsasən demək olar dünyanın əksər ölkələrində, hətta inkişaf etmiş ölkələrdə belə deyək ki, onlar rəqabətin təmin edicisi kimi ölkədə kiçik orta sahibkarlığın inkişafına xüsusi diqqət yetirirlər və o ölkələrdə demək olar ki, ümumi daxili məhsul istehsalında, işçilərin sayı göstəricilərində kiçik orta sahibkarlıq xüsusilə üstün paya malikdir. Hardasa 60-70% kiçik orta sahibkarlığa düşür. Belə bir şəraitdə kiçik orta sahibkarlığın inkişafı ölkə iqtisadiyyatının rolunu nəzərə alaraq da iqtisadiyyatda hər zaman iqtisadi siyasətdə kiçik orta sahibkarlığa yönəlik kreditlərin əlçatanlıq məsələsi xüsusi önəm təşkil edir. Xüsusi institutlar yaradılır bununla bağlı. Yəni, təbii ki, bank kreditləri ilə yanaşı, yəni hansı ki, sırf gəlir götürən bank qurumlarının verdikləri biznes kreditlərindən yanaşı, hökumət hər zaman kiçik orta sahibkarlığın kredit əlçatanlığının artırılması üçün xüsusi institutlar yaradır. Məsələn, adına haqqında danışdığımız kiçik orta sahibkarlığa dəstək fondlarından söhbət gedir müxtəlif ölkələrdə və yaxud xüsusi leasing fondları olur, xüsusi venture fondları olur. Yəni, müxtəlif növ institutlar yaradılır və bunların da hamısının məqsədi kiçik orta sahibkarlara, xüsusilə yeni fəaliyyətə başlayan sahibkarlara, öz fəaliyyətini genişləndirmək istəyən sahibkarlara güzəşli şərtlərlə kreditlərin verilməsi təmin etməkdir. Bizdə də prinsip etibarilə ölkədə biz iki istiqamətli kreditləşmədən danışa bilərik. Birincisi, sırf dövlətin hansısa güzəştləri çərçivəsində verilən kreditlər, ikincisi isə bankların verdiyi kreditlər. Azərbaycanda uzun müddətdir ki, bu sahədə fəaliyyət göstərən bir qurum sahibkarlığa kömək milli fondudur və həmin fond son illər hər il orta hesabla 200-250 milyon manat civarında sahibkarlara kredit verir. Ancaq bizim burada da verilişlərdə zaman-zaman dediyimiz bir məsələ var. Təəssüf ki, bu kreditlərin 80%-nə qədərini əslində qalsa 1 milyon, 2 milyon, 3 milyonluq, hətta 5 milyona qədər olan layihələr təşkil edir. Hansı ki, söhbət faktiki olaraq biz ilk baxışdan bu orta sahibkarlıq çərçivəsinə uyğun olsa da, ancaq o kreditlər daha çox böyük bizneslə bağlı, hansısa holding strukturlarına bağlı olan qurumlara verilir. Çox az ümumi vəsaitin 20%-ə qədər, ayrı-ayrılarda hətta 15%-ə qədəri kiçik orta sahibkarlara verilib. Əslində, bu vəsaitin də əldə olunmasında problemlər var. Əslində, bundan əlavə biz Azərbaycanda fəaliyyət göstərən ciddi bir kiçik orta sahibkarlığa dəstək kredit sayəsində ciddi bir qurum görmürük. Leasing var, ancaq agro-leasingdir, aqrar sahədə var. Yəni, sənaye sahələri üçün və digər sahələr üçün belə bir qurum görmürük. Və bu baxımdan biz kiçik orta sahibkarlığın əsas müraciət eləməli mənbə banklardır, kommersiya banklardır. Azərbaycanda artıq son il durumu özünüz bilir. 2015-ci ildə bir devalvasiya, iki dəfə devalvasiya baş verdi və ondan əvvəl də onsuz da bu kreditlərin sahibkarların özdə xüsusilə müstəqil kiçik orta sahibkarlar bir çox hallarda o vəsaiti biznes layihələri çərçivəsində yüksək faizlə götürməli olurlar. Yəni faiz dərəcələri orta hesabdan 20%-dən 30% arasında dəyişirdi. Dollarla verilən kreditlər məsələsi xüsusilə problem olaraq yaşandı və ona gətirib çıxartdı ki, sahibkarlar dollarla götürdükləri kreditləri Azərbaycanda fəaliyyət göstərirlər. Manatla bu gəlirləri formalaşır və faktiki olaraq il ərzində manatın iki dəfədən çox devalvasiya uğraması nəticəsində faktiki olaraq sahibkarlar, kiçik orta sahibkarlar qaytarılmalı olan kreditlərin məbləği iki dəfə artdı. Və bu da təbii ki, kiçik orta sahibkarlar üçün çox ciddi bir problem yaratdı. Bank sektorunda ciddi bir problemlər yarandı və bank sektorunda problemli kreditlərin həcmi faktiki olaraq bu gün
realdan biz danışırıqsa, bütün bank kreditlərin 30-40% civarına gəlib çatıb. Yəni, düzdür, rəsmi məlumatlar bundan xeyli azdır, ancaq faktiki olaraq əldə olan məlumatlar göstərir ki, çox ciddi bir problemlə üzləşib. Ötən ildən başlayarak Azərbaycanda rübdən rübə kreditlərin məbləği azalmaqdadır. Bu ilin əvvəlindən indiyəcən faktiki olaraq kreditləşmənin səviyyəsi 3 milyard manata qədər azalıb. Yəni, bu artıq bankların kiçik orta sahibkarlara kredit verməkdə maraqlı olmadığını göstərir. Çünki risklər çox yüksəkdir. Sahibkarlar... Risklər çox yüksəkdir, yoxsa ki, kiçik məbləqlərdir, banklar elə də böyük qazanç əldə etmir, böyük kreditlə müqayisədə və sadəcə olaraq bəlkə də elə belə, yəni, maraq o dərəcədir. Əslində belə deyək ki, böyük neft gəlirləri dövründə həqiqətən də iqtisadi dövriyyənin böyük olması bankları bir çox hallarda maraqlandırırdı ki, onlar kiçik həcmli layihələr çox bel bağlamasınlar və iri layihələrə pul verməklə, böyük kreditlərə verməklə bu işləri həyata keçirsin. Ancaq biz real bir səhnəni nədə görürük? Həmin böyük neft gəlirləri dövründə ölkədə verilən bütün kredit resurslarının haradasa 40% istehlak kreditləri idi. Elə deyil mi? Daha bir 15% də ticarət kreditləri. Yəni, faktiki olaraq kreditlərin bir 55-60% qədərini istehlak kreditləri və ticarət kreditləri təşkil edir. Hansı ki, bu kreditlər hamısı kiçik məbləğli kreditlərdir. Və özünüz də bilirik, Azərbaycanda bank sektorunun inkişafında, filiallaşmasında, şəbəkələşməsində həmin istehlak kreditləri nə qədər rol oynuyordu. Və bu kreditlərin də, belə deyək, əslində qalsa, işçilər sayı çoxalırdı. Ona görə ki, onlar çox sayda kiçik məbləğlərə xidmət edilməli idilər. Yəni, bu baxımdan mən hesab eləmirəm ki, bank sektoru məhz bu kiçik orta sahibkarlara kiçik məbləğlərə baş qoşmadığı üçün krediti vermirdilər. Mən daha çox hesab edirəm ki, ölkədə əslində rəqabət mühitinin kifayətlər olmaması, eyni zamanda insarçılıq amili, bankları kiçik orta sahibkarlara kredit verməkdə maraqlı eləmirdi. Ona görə ki, bu kreditlərin həmin insanların bu kreditləri vaxt-vaxtında qaytara biləcəyi şübhə doğururdu. Və bir çox digər amillər. Yəni, faktiki olaraq bizim gördüyümüz iki məsələ var. Birincisi, həmin o kreditlərin qaytarılması riski yaradırdı. İkincisi isə kreditin vaxtı-vaxtında ödənilməsi məsələsi və ümumiyyətlə sahibkarlıq fəaliyyətinin özünün olması məsələsi riskləri artıran amilə çevrilirdi. Bu riskləri necə azaldı? Faizin, ödənilən faiz, verilən kredit faizləri özü də o qədər yüksək idi ki, biznes, belə deyək də, banklar özləri həmin o biznes adamlarının bu qədər yüksək faizlə gəlir götürüb həm özlərinin mənfəətlə təmin etsin, həm də kredit qaytarsınlar. Bunda bir istər-istəməz belə bilək bir şübhə yaradırdı. Yəni, bütün hallarda biz gördüyümüz kimi əsas məsələ risklərlə bağlıdır. Yəni, o risklərin bir hissəsi bilavasitə ölkənin biznes durumundan qaynaqlanır, yəni biznes mühitinin mövcud vəziyyətindən qaynaqlanır. İkinci durumu isə etimadsızlıq və saytın qaytarıla bilməməsi və s. kimi amillərdən qaynaqlanır. Yəni, bütün anlarda mənə elə gəlir ki, məsələnin kökündə dayanan risklərin yüksək olmasıdır. Çünki bankları maraqlandıran həmin vəsaitin geri qaytarılmasıdır. Və bunun da nəticəsi idi ki, əslində qalsa biz son zamanlar istehsal sahələrinə yönəlik verilən kreditlərin böyük əksər hissəsini ya bu və ya digər formada dövlət büdcəsindən ayrılan vəsaitləri təşkil edirdi. Yəni, biz həmin o kredit, belə deyək, bütün məbləğlərin bir təhlilini aparanda biz görürük ki, xüsusilə istehsal sektorlarına verilən kredit ya dövlət büdcəsindən ayrılan güzəşli kreditlərdir, ya da bankların özlərinə yaxın dairələrə nisbətən özləri tərəfindən verilən nisbətən aşağı faizli kreditlərdir. Digər kreditlər isə əsasən ya istehlak sektoruna axır, çünki onların arxasında müəyyən əmlak girovu dayanır ona görə, ya da ticarət sektoruna axır, hansı ki, orada dövriyyə hesabına onların gəlir əldə etməsi imkanları böyüyüdür. Amma burada bir məqam, yəni icazə olursa, mən bir Azər müəllimin dediklərindən qüvvət olaraq bir məqamı deyim. Çox təhlükəli, yəni kredit məsələsində bağlı iqtisadiyyat çox təhlükəli bir dönəm yaşayır, riskli dövr yaşayır. Çünki qeyd olundu burada, kreditlər faktiki olaraq son bir ildə 20%-ə qədər azalma var. Yəni 21 milyarda qədər kreditlərin ən yüksək həcm olduğu dövr olub, indi təxminən 16 milyard manata düşüb. Yəni 5 milyard manat bu haradasa üst-üstə götürəndə bir 20%-dən bir qədər çox azalma deməkdir. Yəni biz o risklər məsələsinə qayıdarıq, amma resursların özünün də bir qıtlığı bir dövrü yaşanır. Çünki siz bilirsiniz ki, uzun illər nə zaman ki Azərbaycanda böyük neft pulları gəldiyi vaxtlar həm ölkənin investisiya kredit reytingi yüksək idi, həm bankların da kredit reytingi yüksək idi. Çox rahat şəkildə xarici bazarlardan borclar götürə bilirdi banklar. Bankların xarici resurslarla bağlı o qədər də problemi yox idi. Son il yarımda bankların xarici resurslarında özündə iki dəfəyə qədər azalma var.
Yəni, aldıqları vəsaitlərin təxminən 20% azalıb. Bunda təbii başa düşmək olar, çünki manatın, yəni milli valyutanın sabitliyi ilə bağlı gözləntilərin müsbət olmaması bankları məcbur edir ki, növbəti devalvasiyada itkilərdən qaçmaq üçün mümkün olduğu qədər əllərinə düşən resursları, valyuta resurslarını, kreditlərin, xarici borcların ödənilməsinə yönəltsinlər. Ona görə də siz götürüb bank, Mərkəzi Bankın statistikasına baxsanız, görəsiniz ki, son bir ildə təkcə xarici bankların öhdəli, xarici öhdəliləri 2 dəfə azalıbdır. Və bu ciddi bir mənbə kimi itirildi. Və özü də bilirsiniz ki, artıq Azərbaycanın bir ölkə kimi kredit reytingi, qeyri-investisiya reytingə yeniləndirilib, bankların da hamısının reytingləri sürətlə aşağı düşür. Bu şəraitdə bizim xarici bazarlardan əvvəlki 5 illikdəki kimi sürətlə borc almaq, resurs gətirib kredit bazarına yönəltmək imkanımız itdi. Bu bir tərəfdən. İmkan itdi deyəndə, yəni banklar özləri də yəni maraqlı deyil. Çünki xarici banklar bizim banklara kredit verənlər olar. Daha ağır şərtlərlə indi verəndə. Bəli, reytingi dəyişirsəm, daha belə pisləşirsəm, şərtlər də ağırlaşır. Yəni, o imkanlar məhdudlaşdır. Banklar da maraqlı deyil, çünki onun riskini daşımaq məsələsi var. Qaldı ikinci məsələ, çox vacib məsələ, mən bir maraqlı detalı sizə deyim. Mərkəzi Bankın illik hesabatları, maliyyə hesabatlarını izləyəndə, eyni zamanda mətbuata gedən informasiyaları görəndə nə görürük? Yaxşı, bu mənbə xeyli imkan itirildi. İkinci mənbə nə ola bilər? Bütün dünya təcrübəsində bank sektorunun deməli tələbatının ödənməsində əsas rollardan biri mərkəzləşmiş kreditlər oynayır. Mərkəzləşmiş kredit resursları. Burada da böyük problemlər var. Siz statistikanı götürüb baxsanız, görəsiniz ki, bizim mərkəzləşmiş kredit resursları ən yaxşı halda ilk beşlikdə olan, hansı ki, bazar payının 50%-dən çoxunu əlində cəmləşdirən, böyük aktivləri olan resurslara kiçik banklarla nisbətdə daha az resursa ehtiyacı olan banklarda cəmləşib. Bir, ikincisi, artıq Mərkəzi Bank nəinki bank sektorunda kreditlərin təmərküzləşməsinə rəvac verir. O tərəfdən də dövlət şirkətlərinə, hansı ki dövlət şirkətlərinin o kreditləri birbaşa verməsə, bank sektoruna yönəldərdi. Özünün kredit resurslarının bir hissəsində iri həcmdə dövlət şirkətlərinə verir. Ona görə də mən düşünürəm ki, Sabit müəllim, ümumiyyətlə kredit resursları bir problem kimi müzakirə olmalıdır. Həm hökumət səviyyəsində. Çünki kredit resursları özünüz bilirsiniz ki, başlanğıcda özünüz də dediniz ki, işə başlamaq üçün resurs lazımdır. Resurs üçün aydın məsələdir ki, bizim ölkəmizdə bazar iqtisadiyyatı oturuşmuyubdur. İlkin kapital, biznesin özündə ilkin kapital böyük həcmdə deyil, xüsusən də startaplar üçün problemdir. Kredit elə bil ki, sanki bir növ yeganə bir mənbədir ki, kiçik orta sahibkarı üçün, işə başlamaq üçün. Ona görə də mən düşünürəm ki, qısa müddətdə kredit resurslarının təminat və kredit resurs bazarının, yəni dəyər yaratmaq, iqtisadiyyat dəyər yaratmaq üçün resurslar olmalıdır. Nazim mənim bir haqlı olaraq qeyd elədi ki, bizdə 55% istehlak üstə gələk o vaxt edir. Yani. Amma siz hələ burada bir məsələ, bir kredit dəyər də əlavə edin, əmlak bazarı. Evet. Çünki əmlak bazarı əslində yüksək dəyər yaratmayan, belə deyək, ən aşağı əlavə dəyər yaradan sektordur, tikinti, yəni istehsal sektoruna müqayisədə. Siz təsəvvür edin, 30% də ora gedir. Bu gün siz götürüb statistika baxsanız görəsiniz ki, sırf dəyər, yüksək dəyər yaradan, yəni iqtisadiyyatı şaxələndirməli, inkişaf elətdirməli olan iqtisadi sektorların aldığı payın kreditlərdə payı 8-i, heç 20% olmuyor. Bu gün deyilərdir, 3 il qabaq deyil. İndi bura bir amili də əlavə edək. İndi əgər biz geniş kreditləşmə problemlərindən götürsək, bu gün bankların faktiki olaraq kredit resursu formalaşdırmaq üçün əsas mənbəyi əmanətlərdir. Elə deyilmi? Son zamanlar ölkə iqtisadiyyatına xüsusilə manatla bağlı başlayan proseslər bankların özündə əmanət saxlamağa nə qədər maraq yaradır? Yəni, bu əmanətlərin banklardan çıxma məsələsi var və özdə alternativ olaraq, məsələn... Hətta ona baxmayaraq ki, faizlər artıb. İndi, məsələn, ondan ibarətdir ki, həmin depozitlər üzrə əmanət dərəcələrini qaldırmağa məcbur olub. İndi, əgər qorunan əmanətlər üzrə bu gün 17%-lə əmanət cəlb olunacaqsa, bunu neçə faizlə kreditlə verməlidir ki, biznes qurumları gəlir götürməklə o krediti qaytara bilsin. Bax, məsələnin də kökü də bundan ibarət. Bugünkü gündə əlavə olaraq kiçik orta sahibkarlığın maliyyələşdirilməsində, kreditləşdirilməsində bu qədər yüksək faizlə cəlb olunan əmanətlərin üzərində bankların da gəlirlərini qoymaqla onu kiçik orta sahibkarlara təqdim etmək və indiki vəziyyətdə özdə bu qədər qeyri-müəyyənliyin çoxaldığı və qeyri-müəyyənliyin artmağa doğru getdiyi bir dövrdə həmin o kiçik orta sahibkarlığı kreditlə təmin etmək çox ciddi problemlərlə üzləşir. Yəqin bir amil də maliyyə bazarlarının bizdə bazarının inkişaf etməməsidir. Çünki maliyyə bazarlarının o. İndiki halda bilirsiniz necədir? Bu o problem olaraq hazırlanan iqtisadiyyat üçün durur. Biz onu zaman-zaman burada qeyd eləmişik. Xüsusilə neft gəlirləri dövründə bu barədə düşünmək lazım idi. Ancaq indiki halda təbii ki, alternativ bazarların olmaması
kişi orta sahibkarlığı için problemler yaradır. Ancak bu cür böhran dövrleri bütün hallarda esas ümidi yeri yeniden banklar olur, bank kredileri olur. Çünkü ben böhran dövrlerinde alternatif pazarların inkişaf edeceğini çok da düşünmüyorum. Düz indi Azerbaycan'da son günler müəyyən adımlar atılır. Mesela devlet neft şirketinin kıymetli kağızları bırakılıp. Ancak bunlar hiç de bank sektoruna yardım veya kişi orta sahibkarlığa yardım için değil. Əksine bunlar əhalinin olan emanetlerin yenidən cavab olmaqla məhz yenə iri strukturlara getməsi təmin edilir. Mövcud resursları bank sektoruna kənarlaşdırıb. Kənarlaşdırıb və bu hamısı da iri şirkətlərin əlinə gedir. Yəni formalaşan yeni alternativ maliyyə mənbələri kişi orta sahibkarlığa xidmət edir. Özellikle o şirkətlərdən söhbət gedir ki, Azər müəllim, qayaq qeyd elədim. O şirkət həm də kiçik orta sahibkara mərkəzi bank vasitəsilə çatmalı olan çatabilməsi potensialı olaraq həm də o mərkəzləşmiş kredit resurslarından kəsib özünə götürür kredit formasını. Bu yeni bir problem göstərir. Yəni böhran dövrü kiçik orta sahibkarlığa xüsusi dəstək institutları işlənib onlara yardım göstərməyə əvəzinə ölkənin bank sektorunda olan onsuz da cüzi vəsaitlər yenidən bank sektorundan da kənarlaşdırılır və kiçik orta sahibkarlığın imkanları onsuz da məhdud imkanları biraz da məhdudlaşır. Yəni faktiki olaraq bankların kiçik orta sahibkara verə biləcəyi vəsait kənarlaşır, onların əlindən gedir. Bu risklərin azaldılması sahəsində tədbirlər sırasında Rövşən müəllim, sizin də tədqiqatlarınız olub, təklifləriniz olub. Kredit zəmanət fondunun kiçik sahibkarlıq subyektləri üçün yaradılması təklif olunurdu. Yəni, mən istəyərdim ki, onu biraz burada açıq. Çünki hal-hazırda yol xəritəsinin hazırlanması prosesi onu göstərir ki, bu institutun yaradılmasına ciddi diqqət verilməkdədir. Hətta bu ilkin hazırlanan tədqiqatda da o barədə müəyyən qeydlər var. Xarici təcrübən burada əks etdirilir. Çünki xarici təcrübə nəyi göstərir? Onu göstərir ki, kiçik orta sahibkarlığın kreditləşməsi problemlərini həll etmək üçün belə zəmanət fondlarının yaradılması mühüm amildir. Bir çox ölkənin adını çəkmək olar. Britaniyadan tutmuş, Türkiyənin özündə, səhv etmirəmsə, 70-ci illərin əvvəlindən belə kredit zəmanət fondu var. O da elə Türkiyənin inkişafını təmin edən bir vasitələrdən biri olub. Bizdə belə bir fondun yaradılmasına dair siz tədqiqatlar aparmışsınız, təklifləriniz var. Mən istəyərdim ki, biraz xırdalayaq burada bu məsələni. Hansı problemlər var? Alınacaq mı bu? Alınmayacaqsa nəyə görə alınmaya bilər? Hökumət indi buna diqqət yetirir də bu institutun yaradılmasında. Hansı risklərlə qarşılaşa bilər? Buyurun. Mən, yəni haqlısınız. Bizdə indi bayaq biz daha çox kredit resurslarının qıtlığından danışdıq, amma bir tərəfdən də risklər yüksəkdir. Yəni hətta qıt resursların özünü belə banklar aydın məsələdir ki, qıtlaşdıqsan risk belə deyək də bankların həssaslığı biraz artır. O baxımdan doğrudan da dünya təcrübəsində, yəni bu kredit zəmanəti fondlarının ümumiyyətlə kreditlərin risklərinin sığortalanması məsələsi, yəni buna ikisinə kompleks baxılır. Həm bir tərəfdən kredit götürənin məsuliyyətinin sığortalanması məsələsi var. Yəni kompleks bir məsələdir. Bir də var zəmanət fondları vasitəsilə zəmanətlərin təqdim olunması. Yəni bunun dünyada 150 ildən çox tarixi var. İlk dəfə Avropada 1848-ci ildə yaranıbdır. Doğrudan da böhran dövründə isə biz sanki praktik olaraq özümüz üzərimizdə artıq hiss edirik. Nə qədər riskli bir vəziyyət yaranıb bazarda. Banklar bir tərəfdən özləri riskli vəziyyətdədir, o tərəfdən sahibkarlıq risk altındadır. Çünki bir tərəfdən sahibkarın müflis olmaq ehtimalı, tutaq ki, böhran dövründə adi dövrə nisbətdə, dinç dövrə nisbətdə daha iki qat artır. Eyni qaydada bankların belə deyək də riski var ki, o kreditləri verib qaytarılmayanda banklar özü müflisləşmə riskinə üzləşir. Ona görə də doğrudan da biz böhran dövründə, hərçənd ki, yadınıza düşürsə, biz komanda olaraq bu tədqiqatları aparanda bu böhran heç neftin qiyməti düşməmişdi və kredit zəmanət fondlarının yaradılmasını biz 2014-cü ilin ortalarında təklif eləmişdik. Əslində yeri gəlmişkən deyim ki, yol xəritəsində bunun nəzərə alınması özü çox müsbətdir, çünki tendensiyalar görülürsə, deməli bu çox irəliləyişdir. Konkret olaraq, yəni biz istənilən bir ölkənin, inkişaf eləmiş ölkənin təcrübəsinə baxsaq, istər məsuliyyətin sığortası formasında, yəni kredit götürənin məsuliyyətinin sığortası formasında, istər kredit zəmanəti formasında bütün dünyada bu yayılıbdır. Məsələn, Avropanın ayrı-ayrı ölkələrində, xüsusən Mərkəzi Avropa ölkələrində kredit deməli üçün ayrılan vəsaitlərin, yəni sığorta üçün, kredit sığortası üçün ayrılan vəsaitlərin ümumi daxili məhsulda payı 1%-dən 5%-ə qədər dəyişir. Üstəgələ, ayrı-ayrı ölkələrdə Türkiyəni qeyd elədiniz, Türkiyədə bir yox zəmanətlə məşğul olan
iki, yəni ixracla bağlı ayrı, kiçik orta sahibkarlığın zəmanət fond, zəmanətlərin təqdim edilməsindən bağlı ayrı fond var. Amerika Birləşmiş Ştatlarının özündə, yəni biznes administrasiyası bu da vasitə bu deməli funksiyanı yerinə yetirir və təxminən Amerikada yəni son məlumatlara görə yarım trilyona dollara yaxın kreditləşmə deməli həyata keçirilib. Deməli kiçik orta sahibkarlar üçün təxminən 60 milyard dollara yaxın kredit zəmanəti təqdim olunub. Yəni götürmüş kreditlərin 12%-ə qədəri. Yəni bütün dünyada tətbiq olunur. Bizim yaxın ölkələrdə Qazaxıstan əgər biz kiçik sahibkarlığı oradan ayırsaq, görərik ki, o faiz xeyli böyük. Tamamilə doğrudur. Üstə gələk, bizim regionumuzda da bu proses start götürüb. Məsələn, Qırğızıstanda, Qazaxıstanda. Yəni, Qırğızıstan hələ yenidir, o qədər də uğurlu təcrübə kimi görmədim mən belə də tədqiqatları araşdıranda. Amma Qazaxıstan artıq xeyli dərəcədə bu istiqamətdə irəliyibdir və müəyyən zəmanətlərin verilməsi üçün dövlət tərəfindən böyük vəsaitlər ayrılır. Bu təcrübələri biz ümumiləşdirsək, yəni bunun Azərbaycana artıq bu böhran şəraitində, kredit resurslarının qıtlığı şəraitində, risklərin yüksəldiyi şəraitdə mütləq bu cür mexanizm olması vacibdir. Əgər bu mexanizm yaradılmasa, yaxın dövr üçün biz o bayaq qeyd elədik ki, o trendlər ki aşağı gedir kreditləşmədə, onu qarşılamaq mümkün olmayacaq. Mən demirəm həll edici səbəb odur, amma vacib səbəblərdən biri budur. Kredit, yəni banklar artıq bu riski qarşılamaq üçün hiss eləməli ki, mexanizm var. Bu mexanizm var. Bu fond dövlət tərəfindən yaradılmalıdır, elədimi? Şübhəsiz. Dövlət fondu. Şübhəsiz. Yoxsa ki, orada payçı da ola bilər özəl sektor. Situasiya belədir. Biz model yəni, olaraq bankları model olaraq nəzərdə tuturam, ya sığorta şirkətlərini. Model olaraq biz götürə bilərik əmanətlərin sığortalanması fondu. Yəni bu bizim belə də bir modeldir. Burada dövlət yaradıb, amma burada banklar payçı qismində iştirak edir. Eyni modeli, yəni dünyada da bu cür modellər var. Eyni modeli biz burada da tətbiq edə bilərik. Kredit zəmanəti fondunu dövlət yaradır, müəyyən bir belə deyək də 500 milyon, 700 milyon deyə bilmərik. Yəni belə deyək də bu ciddi əsaslandırma tələb edir ki, nə qədər olacaqdır. Çünki onun effektiv fəaliyyəti üçün onun ilkin resursu çox önəmlidir. Məsələn, şərt olaraq da bir 500 milyon dövrəyə ilə yaradılır. Sonra artıq banklar o fondun, kredit zəmanəti fondunun payçı qismində, səhmdarı qismində onun üzvü olur. Bu əslində bizim belə deyək də hökumətin də gündəliyində olan məsələ var ki, dövlət özəl sektor əməkdaşlığı. Bu əslində onun bir modelidir. Tutaq ki, bank özəl sektordur, kommersiya qurumudur, amma dövlətin yaratdığı səhm belə deyək də təşkilatın səhmdarı, maliyyə fondu. O baxımdan burada mən düşünürəm ki, problem onu yaratmaqla, onun modelini tapmaqla bağlı olmayacaqdır. Önəmli olan odur ki, bu necə işləyəcək, necə çalışacaqdır. Burada çox vacib məsələlərdən biri odur ki, məsəl üçün bizdə çox önəmli məsələ odur ki, bütün kiçik orta sahibkarlar elə hesab eləyəcək ki, yox, mən elə kredit riski varsa, fondu varsa, zəmanət fondu varsa, yaxınlaşım və mən bunu qarşılamalıyam. Məncə bu da çətin olacaq. Ona görə də burada alternativ belə deyək də bu köməkçi mexanizmlər də işə düşməlidir. Yəni bu məsələyə nəyi nəzərdə tutur? Məsələn, kredit kiçik orta sahibkarlığın özünün də bir riskliliyi qiymətləndirmə mexanizmləri olmalıdır. İndikator olmalıdır ki, tutaq ki, mən kiçik orta sahibkaram, ya kiçik sahibkaram gəlmişəm, tutaq ki, 100 min manatlıq kreditimi sığortalatmaq istəyirəm. Mənim, belə deyək də, özə startup kimi başlayıram. Bunu da artıq belə bir indikator olmalıdır ki, bunun bu yəni layihələrin onun təqdim etdiyi layihənin riskinin necə qiymətləndirilir. Nə dərəcədə bu riskli layihə? Çünki ucuzdan tutma bunun verilməsi mümkün deyil, çünki o fond onun qarşısına tab gətirə bilməz. Yaxud da ki, startup deyil, fəaliyyətdə olan, artıq onu qiymətləndirmək daha asandır, amma indikatorlar işləməlidir ki, onun kredit tarixçəsi olub-olmayıb, buna baxılmalıdır. Fəaliyyəti, maliyyə hesabatlığı. Yəni ciddi şəkildə əgər bu sistem yaranacaqsa, yəni kiçik orta sahibkarlığın risklərinin qiymətləndirilməsi sistemi qurularsa indikatorlar əsasında, mən düşünürəm ki, o zəmanət fondu uğurla çalışa bilər. Təşəkkür edirəm. Azər müəllim, siz düşünürsünüz? Təbii ki, kredit zəmanət fondu əslində qalsa bizdə gecikmiş addımlardan biridir. Doğrudan da biz zaman demişdik ki, hətta tədqiqatlar da aparılıb, o tədqiqatlarda da göstərmişdik ki, dünyanın praktikasında bunlar ən vacib nüstlardan biridir. Və təsadüfi deyil ki, Rövşən müəllim də burada dedi ki, qərbdə bunlar təqribən 19-cu əsrin ortalarından peyda olmağa başlayıb. Yəni, söhbət artıq sənaye inqilabları baş verib, kapitalist münasibətləri formalaşır və biznesin inkişafının tendensiyaları belə sığorta fondlarının yaranmasını zəruri etdi. Xüsusilə kiçik orta sahibkarlığa doğru. Və bütün ölkələrin də təcrübəsi göstərir ki, əslində onlarda bu institutların yaranması özlərinin inkişafının zəruriyyətindən doğan elementlər kimi görünür. Ancaq biz Azərbaycanda son illərdə nəyin şahidi oluruq? Azərbaycan artıq indi
25 il artıq müstəqil ölkədir. Özdə böhran vəziyyətindən keçib, böyük neftgərlər dövrünü yaşayıb, yenidən iqtisadi böhrana qapılıb. Şəxsən mən Azərbaycanda indiyədək, baxmayaraq ki, kiçik sahibkarlığa dəstək haqqında qanun qəbul olundu, ayrı-ayrı dövrlərdə ölkədə sahibkarlığın inkişafı ilə bağlı, kiçik orta sahibkarlığın inkişafı ilə bağlı proqramlar olub. Mən Azərbaycanın ölkə səviyyəsində, hökumətin siyasətində kiçik və orta sahibkarlığa yönəlik bir baxış görmürəm. Məsələn, indiyəcən fikir vermişsinizsə, Nazirlər Kabinetinin son illər hər rübdə keçirilən müşavirələrində hələ mən orada bircə dəfə də olsun ölkədə kiçik orta biznesin məsələlərini müzakirə olunduğunu görməmişəm. Və yaxud dövlət başçının danışıqlarında hər zaman biz iri biznesdən, iri şirkətlərdən, hətta aqrar sektorda iri təsərrüfatların yaradılmasına məsələni görmüşük. Ancaq kiçik orta biznesin inkişafı və onun önəm verilməsi məsələsini görməmişik. Yəni bu özü faktiki olaraq ölkədə kiçik orta sahibkarlığın inkişafına bir baxışın olmamasının nəticəsidir və buna görə də məsələn bu gün təbii ki onu da yəqin etiraf etməliyik ki, bax bu ilin bir sıra qərarları bu il qəbul olunmuş. Misal üçün, sahibkarlıq mühitinin yaxşılaşdırılması, o eyni zamanda elə kiçik sahibkarlıq. Mən razıyam ondan. Xüsusi komissiyanın yaradılması. Hətta belə deyək ki, bax bu yol xəritəsində xüsusi bir istiqamət olaraq kiçik orta sahibkarlıq məsələsi qoyulması, mən bununla da razıyam ki, bunlar inkişafın mövcud zəruriyyətindən doğan elementlərdir. Lakin hələ də oturuşmuş və yaxud formalaşmış bir baxış biz görmürük. Bəli, elementləri var, ancaq yanaşma... Bəlkə indi yol xəritəsi ortaya çıxandı. Bu baxımdan, mən hesab edirəm, bu cür institutların formalaşması, özdə gəlmə razılaşaq, bu institutlar bir əmrlə də yaradılan institutlar deyil. Hə, belə bir fond yaransın, o fondun yaranması, institutun formalaşması və institutun işləməsi zaman tələb edir. Və bu baxımdan, ən təhlükəli məqamlardan da biri ondan ibarətdir. Məsələn, Azərbaycanda kiçik orta sahibkarlığa kömək fondu formalaşdı. Fəaliyyət göstərir. Bir neçə başqa institutlar var. Bu institutlar buyuna kimi fəaliyyətinə baxaq. Ondan faydalanan kimdir? Nə qədər ondan mövcud rəqabətli şəraitdə bir faydalanma elementi var. Və indiki halda da bu cür institutların yaranması zəruridir, qaçılmazdır. Bunlar mütləq yaranmalıdır. Və yaranma prosesi özü də bir elə təkamülən getməlidir ki, bu institutlar məqsədinə doğru istiqamətlənsin. Bu institutlar maliyyə ilə işləyəcəklər, özünüz bilirsiniz. Və bu maliyyənin də bir xarakteri ondan ibarətdir ki, maliyyə hər zaman kənara axmaq ehtimalı yüksək. Əgər düzgün idarə etmə qurulmasa, düzgün məqsədlər müəyyən olunmasa, bundan faydalananlar kimlər ola bilər? Bir zaman zaman dediyimiz məsələ var. Sahibkarlığa kömək milli fondunun vəsaitlərindən əgər bu gün daha çox oliqarxlar faydalana bilirsə, iri layihələr faydalana bilirsə, elə mexanizmlər işlənməlidir ki, bu cür kiçik orta sahibkarlığa zəmanət institutu işləyəndə bu həqiqətən də ona ehtiyacı olan tərəflər yönəlsin. Yəni bu baxımdan bu fondun hazırlanması, yəni fondun özünün bir əmrlə və yaxud institusional yaradılmasına yanaşı bu fondun işlək mexanizmi ilə qurulmalıdır ki, bayaq Rövşən hanım da burada qaldırdığı kimi, həqiqətən də buna ehtiyacı olan kiçik orta sahibkarlar bundan faydalana bilsin və özü də ölkə iqtisadiyyatının məhz o təşəbbüsü dəstəkləyə bilən istiqamətlərində olsun. Yəni, təbii ki, institutun inkişafının bax, bu problemləri də var. Bu da bizim mövcud reallıqlardan doğan problemlərdir ki, bunu da həli mütləq orada nəzərə almalıdır. Bir məqam da var bu kredit zəmanət fondları ilə bağlı. Biz indi valyuta ilə bağlı ciddi problem yaranıb. Görürsünüz, bankların bir çoxu krediti niyə görə verə bilmir? Çünki kredit valyuta ilə vermək istəyir. Təbii ki, valyutaya tələbat az. Yəni, bu şəraitdə bir çox ölkələrdə valyuta risklərinin, yəni verilmiş kreditlərdə valyuta məzənnəsinin sığortası məsələsi var. Problem odur ki, sabahlarım bizdə bu sistem işləyəndə sığorta bazarının özü problemini zəif inkişaf edir. Məsələn, bir çox ölkələrdə kredit zəmanəti fondlarımızı araşdıranda gördük ki, kredit zəmanəti fondları özləri öz risklərini təkrar sığorta etdirirlər. Təkrar sığorta bazarları. Təkrar yəni, sığorta bazarları. Yəni, siz bu özü üçün bu institut yaranır, amma bunun özü də əlavə bir institutların mövcudluğunu tələb edir. Yəni, bu özü üçün mühit olur. Bazar iqtisadiyyatının inkişafı deməkdir, də? Təbəb, tamamilə doğrudur. O baxımdan, indi siz bayaq, yəni, bu məsələyə nə qayıtdım, siz sualı da qoyanda ocaq qoymuşsunuz ki, hansı maliyyələrdə? Yəni, indi yadıma düşdü, elə bir ki, onu bir daha fikirləşirəm ki, tutaq ki, sabah yarandı. Amma indi öz aramızda belə götürəndə 300-500 milyonluq belə bir əməliyyatı təkrar sığorta edən Azərbaycanda yoxdur axı institut. Reallıq budur da. Yaxud da 305 milyon demirəm, heç inanmıram bir 10 milyonluq, 15 milyonluq əməliyyatı da təkrar sığorta edən. Yəni risk onun özü də bir belə deyək problemdir. O baxımdan mən düşünürəm ki, yəni bunu həvəsdən düşmək üçün demirəm, onsuz da bu fond yaranmalıdır. Amma yəni bunların hamısı nəzərə alınmalıdır. Risklərdə risklər yaradanda beynəlxalq əməkdaşlıq. Yəni bunların hamısı bir çox təəssüf ki, bizdə hansısa bir institutlar yarananda
onun bir yaxşı master planı hazırlanıb, ciddi şəkildə onun SWOT analizi aparılıb, yəni söhbət təkcə qapalı otaqlarda demirəm də, ictimai müzakirələr şəklində ki, aparılmır ki, aydın şəkildə. O baxımdan ictimai müzakirə deyəndə, yəni mən istəyərdim ki, bizə izləyənlər düzgün başa düşsün. İctimai bu sahədə ictimai deyək ki, müzakirə o deməkdir ki, bu sahədə ekspertlərdir. Uyğun demək ekspertlərdir. Yəni biz də asosiasiyalarla müzakirə edirik, iş adamları birliklərinin dairələridir və s. ayrı-ayrı biznes liderlərdir, bunlarla məsləhətləşmək lazımdır. Sadə məsələn, 2013-də, 2013-ün sonu, 2014-ün əvvəllərində bizdə həmin bu kredit sığorta fondlarına mal tədqiqatı işləmişdiniz. Və o tədqiqatda Rövşən bəy açıq yazılmışdı ki, ən böyük gözlənilən problemlərdən biri odur ki, bu gün dollarla verilən kreditlər sabahları istənilən bir devalvasiya prosesində çox böyük risklər yaradacaq. Biz onun şahidi olduq artıq. Bəli. Doğrudan da ki, kiçik orta biznes krediti dollarla almışdı. Yəni o vaxt 1 manat 1 dollar 78 qəpik idi və sonradan birdən-birə oldu 1 manat 55 qəpik. 1 dollar. Və bu iki qat yükləmə biz zaman-zaman yığışdıq, müzakirə elədik ki, bu devalvasiyanın baş verməsi biznes riski deyil. Bu bir biznes hadisəsi deyil. Bu hökumətin qəbul etdiyi qərarlarla bağlıdır və burada baş verən prosesdə hökumət hansı formada iştirak etməlidir kompensasiyada. Biz bu günə kimi də onu görmürük. Elə deyil mi? Təəssüf ki, görmürük və təəssüf ki, bizim yəni biz bugünkü iqtisadi forumdan öncəki forumda məhz o təqsirsizlik prezumpsiyasını müzakirə edirdik. Yəni situasiya belədir ki, yəni bu mövzuya aid deyil, amma yəni hansı biz orada müzakirə etdiyimiz məsələlərdən birini mən burada qeyd etmək istərdim. Yəni müzakirə əsnasında aydın oldu ki, tamamilə ki, bugünkü bizim qanunvericilik kifayət qədər sahibkarın marağını təmin etmir. O mənada ki, əgər hansısa dövlət qurumunun qərarı ilə sahibkarlar ziyan çəkirlərsə, bu kompensasiya əldə etmək mümkün deyil. Ona düzdür, mülki məcəllədə nəzərdə tutulmuş şəkildə var. Ancaq mexanizm yoxdur. Mexanizmlər yoxdur. Mexanizmlər yoxdur. Çox vacib bir məsələdir. Biz də həmin riski deyirik. Yəni kredit riskinin biri də bundan ibarət. Doğrudan da kiçik orta sahibkar kredit alıb, özdə xüsusilə mən sizə deyim ki, 2015-ci ilin fevralında baş verən devalvasiyadan sonra orta biznes daha çox dollarla kredit almışdı. Bəli. Çünki bunlar işləməli idilər və yenidən dekabr devalvasiyası onların birdən-birə kreditləri həddindən artıq artmasına aparıb çıxardı. Kompensasiya görürük ki, söhbət zərər çəkən kimi hansı qrupdan gedir? Vətəndaşlardan. Sahibkarların adını çəkən yoxdur. Halbuki çox böyük həcmdə sahibkarlar kreditləri məhz valyutada almışdılar. Əslində, onlara kreditlərin ödəməsini yardım olsaydı, bu vətəndaşlara da gedəsiz. Əslində, zamanında Azərbaycanda yəni kredit məzənnə sığortası olsaydı, yəni kredit sığortasında ən ciddi belə də elementlərdən biri də, istiqamətlərdən biri də məzənnə sığortası, məzənnənin sığortalanmasıdır. Yəni əslində o mexanizm zamanında işləmiş olsaydı, bu günlərim artıq o hökumətin, o yük hökumətin də belə deyək də üzərində qalmazdı ki, yaxud tələblər səslənməzdi ki, siz qərarı vermisiniz, məsuliyyətini özünüz daşımalısınız. Yəni zamanında bu cür mexanizmlərin yaradılması çox təsirli olsun. Gözlə, söhbət o zamandan gedir ki, kredit bazarı həddən artıq böyülmüşdü. Düz deyəndə bizdə kredit bazarı bizim üçün belə böyükdür. Çünki biz bilirsiniz ki, bizim kreditlərimizin ümumdaxili məhsulda payı 30%-in altındadır, amma dünyada yəni inkişaf eləmiş ölkələrdə 70-80%-in üzərində olan ölkə. Amma yenə də yəni bizim üçün birdən-birə böyümüşdür, 5 ilin içində böyümüşdür. Yəni o zaman yada düşmədi ki, bu kredit bazarı bu qədər sürətlə böyüyür, bu cür institutların yaradılması vacibdir, əgər bu bazar böyüyürsə. Elə bu da, Sadman, sığortalamanın digər tərəfi var. Orta biznes vəsaiti xaricdən gətirib. Yəni, vəzifə cəlb edibdir, ya özünün avadanlığını mı, ya belə deyək ki, ticarət sektorində olansa həmin o əlavə vəsaitidir. Buna nəinki kompensasiya ödənilmədi, ancaq bunun satdığı vəsaitin də qiymət qaldırılmasına imkan verilmədi. Əgər bu dollarla vəsait alıbsa, ən azı bunun kompensasiyası verilmədi, özünün də süni şəkildə biz nəyin şahidi olduq, süni şəkildə onun qarşılığında ki, qiymətlər qaldırılmasın. Yəni ki, bu başqa bir element. Avadanlıq alıb gətirib, quraşdırılıb, amortizasiya olunmalıdır, devalvasiya prosesi baş verdi, avadanlığın yenidən qiymətləndirilməsi baş vermədi ki, bu vəsait geri qayıtsın. Yəni, bütün bunlar həmin risklərin içindədir və o
kreditə zəmanət fondları və ya digər elementlər əslində qalsa bu cür risklərin hamısının qiymətləndirilməsi aparılmalıdır. Söhbət hansı risklərdən gedir və hansı halda bunu kimin üzərində bu məsuliyyət şuronun kapanması ilə bağlı. Yəni kifayət edir. Yəni bizim tədqiqatımızda bir təklif də var idi ki, əgər kredit zəmanəti fondunu birdən-birə yaratmaq hökumət üçün problem görünürsə, mümkündür ki, bu gün onu pilot qaydada sahibkarlığa kömək milli fondunun belə deyək də yenidən qurmaq vasitəsi ilə əlavə bir funksiya. Əlavə bir funksiya, bəli, onu artıq belə deyək də heç olmasa özünün verdiyi kreditlər üzrə pilot qaydada başlamaq olar ki, güzəşli kreditlərə müraciət. Çünki siz bilirsiniz ki, bu günləri söhbət təkcə kommersiya kreditlərlə bağlı məsələdən getmir. Bu günləri hətta o güzəşli kreditləri belə kiçik orta sahibkarlıq girovsuz alma bilmir. Hətta və bizim kiçik orta sahibkarlığın güzəşli kredit almaq üçün likvid əmlak kimi, məsələn, kənddə torpaqları likvid əmlak kimi qəbul olunmuş. O baxımdan mən düşünürəm ki, bəlkə ilkin o start vəziyyətdə bunu da bir sınaqdan keçirmək olar. Əslində ən vacib məqam da odur. Çünki bu cür institutlar yenirəm, birdən-birə formalaşmır, yaradılır və bir çox hallarda da uğursuzluğa düşər olan kimi deyirlər, hə, biz yaratdıq və ən maraqlısı odur ki, deyir ki, Azərbaycan mentalitetinə uyğun deyil bu institutlar. Halbuki sadəcə bunların oturuşmasına ehtiyacı var, davranış forma oturuşmasına ehtiyacı var. Yəni bu baxımdan həqiqətən yaxşı təkliflərdən biri də odur ki, pilot qaydasında burada tətbiq olunsun və getdikcə təkmilləşdirilməklə əlavə bir zəmanət fonduna yardımlaşmasına getmək olar. Ayrıca bir instituta çevrilsin. Təşəkkür edirəm, hörmətli qonaqlar. Maraqlı söhbətə görə vaxtımız sona çatmaq üzrədir. Yekun olaraq bəlkə nəyisə bir daha vurgulamaq istəyirsinizsə, buyurun. Yox, əlavə bir şey. Bir əlavəmiz yoxdur. Əsas odur, bu institut vacibdir. Doğruna da bunun istiqamətində ciddi işlər görülməlidir. Əsas odur ki, bu institut vacibdir. Çox yaxşı ki, yol xəritəsinin hazırlanmasında belə bir institutun yaradılması yəni nəzərdə tutulur. Bir məqamı deyim ki, bəli, mümkündür ki, məsələn, Gürcüstanda zamanında bu bələdiyyə inkişaf fondu yaratmaq təşəbbüsünü hökumət irəli sürdü. Dərhal beynəlxalq təşkilatlar dedi ki, biz ona dəstək verməyə hazırıq və ilkin olaraq və bələdiyyə inkişaf fondunun yaradılmasının əsas belə deyək, resurslarını Dünya Bankı təqdim elədi. Özə əvəzsiz yardım şəklində onlara vəsait tranşla və sair, ölkə dəstək proqramı çərçivəsində. Mən sizə deyim ki, ola bilər ki, Azərbaycan hökuməti bu təşəbbüsü göstərsə, bir sıra beynəlxalq təşkilatlar bu fondun ilkin resurslarının formalaşmasında öz dəstəyini verə bilər. Yardım edir. Mən heç şübhə etmirəm ona sözün düzü, çünki bunu beynəlxalq təcrübə göstərir. Yenə də təkrar da olsa, ümid edirik ki, hörmətli tamaşaçılar, çox mühüm problemlərdən birinə bugünləri toxunduq, yəni sahibkarların maliyyə resurslarına əl çatanlıq problemi və biz hamımız böyük ümidlə gözləyirik ki, yol xəritəsində, hazırlanan yol xəritəsində belə bir institutun yaradılması mütləq öz əksini tapacaq. Yəni, ilkin sənədlərdə bu var. Ümid edək ki, kimsə hansısa son mərhələdə həmin təklifi oradan çıxartmasın. Bu qədər, yeni görüşlərə qədər sağ olun.